Əziz və dəyərli Ölkəm Info YouTube kanalının daimi izləyiciləri, hər birinizi salamlayıram. Videoları bəyənib kanala abunə olmağı unutmayın. Müğənni Xatirə İslam narkotik aludəçisi olanlara səslənib. Milli Az Axşamaza istinadən bildirir ki, ifaçı bu haqda Elgizlə İzlə proqramında bəhs edib. O, verilişə gələn və narkotik aludəçisi olan şəxsə səslənib. İnsan nə edirsə özünə edir. Başa düşə bilmirəm. Bir işi ona görə edirlər ki, ondan ləzzət alsınlar. Bundan ləzzət ala bilmirsən, əziyyət çəkirsən, ağrıların olursa niyə edirsən, xoşbəxt olmursansa niyə edirsən, bunu fikirləşmək lazımdır. Bir insan özünə əziyyət verirsə, özünə quyu qazır.